Eldəniz bəy, xeyli müddət idi ki, Qobustan qapalı həbsxanasından müəmmalı xəbərlər gəlirdi, bir-birini təqsil edən xəbərlər. Və biz eşitdik ki, dünən siz orada görüşmüşsünüz müəyyən məhbuslarla. Xahiş edirik ki, bu barədə danışasınız. Necə oldu Qobustana gedə bildiniz və kimlərlə görüşdünüz? Bəli, siz doğru buyurursunuz. Həqiqətən bir-birindən belə deyək də, acı xəbərlər gəlirdi və cəmiyyətimizdə, ictimaiyyət narahat idi ki, Qobustanda nə baş verir. Hətta mən özüm də kəskin bir status yazmışdım baxdı. Nəhayət biz inancı məhbusların müdafiə komitəsi olaraq, mən və örmətli Hacı Rövşən Əhmədli penitensiar xidmətə müraciət elədik. Və Qobustanda nə baş verdiyini, Hacı Talih, Hacı Möhsün Səmədov, Cabbarzadə, Hüseyin Abbas bunlarla necə rəftar olunduğunu bilmək üçün Qobustana icazə istədik ki, Qobustana qapalı tipli həbsxanaya icazə versin. Və onu qeyd edeyim ki, çox israrla təkid elədik biz görüşü. Məktub yazandan sonra dəfələrlə zənglər elədik, tələb elədik, xahiş elədik. Nəhayət dünən, saat 12-nin yarısıydı, zəng oldu penitensiar xidmətdən ki, saat 2-də Qobustanda görüşə biləcəksiniz, icazə verilibsiniz. Və biz tələsik Hacı Rövşən Əhmədli ilə Qobustana getdik. Heç gözlətmədilər bizi qapıda. Və rəis Avtandil Ağayev bizi qəbul elədi. Bir saat qədər danışdıq və biz öz narahatçılığımızı, eləcə də ictimaiyyətin narahatçılığını onun nəzərinə çatdırdıq ki, yəni bu nə deməkdir, bunlar onsuz da 15 il, 19 il, 20 il iş alıblar. Bu iş almış insanlara, özdə mən tam səmimi, əlim ürəyim üstünə qoyub, tam səmimi deyirəm ki, mən onların günahkar olduğuna qətiyyən inanmıram, inanmamışam və inanmayacam da. Yəni, günahsız olan, indi bunu qoyaq bir tərəfə. Axı, bunlar artıq 20 il, 15 il qeyd elədim, 19 il iş alıblar. Bu qapalı tipli həbsxanada bir daha bunlara cəza niyə verilir? İndi, Avtandil müəllim, belə deyək də, o da özünə mənsub, yəni həbsxana qaydaları var, onu pozmadı onları günahlandırdı. Amma onlara işgəncə verilməsini təksib elə. Belə olan surətdə biz təkidlə tələb elədik ki, biz görüşməliyik bu adamlarla, biz öz gözümüzlə görməsək, sözə inanmayacaq. O da dedi, buyurun. Amma sözün doğrusu, mən Cabbarzadə ilə haqqında yayılan məlumatlarda yazılmışdı ki, o çənəsi sınıb, danışa bilməyir filan. Fikirləşdim ki, Cabbarla bizi görüşdürməyəcəklər. Mən dedim ki, bəs Cabbarla da görüşmək istəyir, dedim, buyuruz. Və bir-bir o insanlarla görüşdük. Yeganə Hüseyin Abbas şeydə idi. Penitensiar xidmətin mərkəzi xəstəxanasına köçürülüb, onunla görüşə bilmədik. Əvvəl Hacı Möhsüm Səmədovla görüşdük, doktor Hacı Möhsüm Səmədovla. Mən deyim ki, artıq 8 ildən çox səhv eləmirəmsə həbsdədir. Çox belə sağlam idi. Əzmi, mübarizə əzmi əvvəlki kimidir. Və elə fürsətdən istifadə eləyərək həmi Hacı Möhsüm Səmədov, amma həmi Hacı Talih, eləcə də Cabbar bütün dostlara salam dedi, Milli Şuraya xüsusi hörmətlərini isar elədilər, onun fəaliyyətini izlədiklərini dedilər və miting barədə də geniş söhbət elədik. Gələcək növbəti mitingimiz üçün öz dəstəklərini də verdilər və dedilər ki, biz sizinləyik, həmişə də sizinlə olacaq. Bunu yeri gəlmişkən deyim.
Hacı Mövsümdən, doktor Hacı Mövsümdən sonra biz Cabbarla görüşdük və bilirsiniz ki, bu görüş mənim üçün ən vacib görüş olan bu idi ki, görün nə olub. Cabbar da normal idi, tamamilə normal, gümrah, sağlam. Dedi ki, bəs eşitdik sənin çənən sınıf və nə isə, dedi ki, indi yaxşıyam. Və indi mən burada gərək səmimi olam, tam səmimi olam. Dedim, sənə işgəncə veriləyim. Dedi, hə. Deyir, mənim üzüm şişmişdi, qançır olmuşdu, hiç danışa bilmirdim. İndi yaxşıyam. Amma indi deyilən kimi də deyil ki, indi o danışa bilmir, çənəsi sınır. İşgəncə faktı olub. Bu işgəncə faktı, demək, həbsxana rəisi dandı və dedi ki, özü başını vurub divara. Amma biz gördüyümüz Cabbarda işgəncə əlamətləri yox idi. Amma mən Cabbara daha çox inanıram, nəinki həbsxana rəisinə. O dedi ki, bəli, mənim qolumu tutdular, hətta mənə çarmıxa çəkdilər, yüzümə zərbələr vurdular. İndi deyir Allah'a şükür, bir də Cabbar şikayət eləməyi də sevən adamdır. Sadəcə onun başqa bir ağır xəstəliyi var, qaraciyər, hepatit B. Və dərmanla onu gəri təmin eləyək. O barədə də danışdıq biz həbsxana rəisi ilə. Hə, onu da yeri gəlmişkən onu deyim ki, əli əvvəlcədən mən şərt qoydum ki, eləcə də Rövşən bəy, şərt qoydu ki, biz ayrı görüşəcəyik. Yəni, sizin kabinetinizdə görüşməyəcəyik. Çünki biri var rəisin yanında görüşəsən tustaqlarla, bir də var ayrıca. Biz ayrı bir otaqda görüşdük. İndi özləri bilər, Allahları bilər, yazırdılar, çəkirdilər, o deyə bilmərəm. Amma biz kifayət qədər sərbəst söhbət eləməyə çalışdıq. Cabbara dərman lazımdır. Və o qaraciyər üçün həm bahalı, həm az tapılan dərmandır. Biz xahiş elədik həbsxana rəisindən ki, biz tapıb gətirsək problem olmayacaq, dedi, heç bir problem yoxdur. Həkim çıxacaq, əgər istifadəsi qadağan olunmuş dərman deyilsə, heç bir şey olmayacaq. Daha sonra Hacı Talih ilə görüşdük. Hacı Talih ilə görüşəndə, mən onu da qeyd edeyim, hələ o gələnə qədər Cabbarı yola salanda həm Hacı Rövşən, həm mən ağlamaqdan özümüzü saxlaya bilmədik. Çünki Cabbar zəif, cılız, balaca boy və bütün ömrünü demək olar ki, həbsxanada keçirmiş bir insan. Mən yana-yana qaldım, axı bu adam bu adam bütün haqqa gəlib. Bu adam haqqa gəlib. Namaz qılır, siqaret çəkmir, oruç tutur və s. və ilaxır. Bu günahsız adamı burada niyə 10, səhv eləmirəmsə 15 il iş verir? 19 il, hə, 19. Bunu niyə saxlanmışsınız? Və o qədər ürəyimiz kövrəldi ki, nəysə, sonra Hacı Talih gəldi. Hacı Talih gələndə biraz sevindik. Çünki o qədər yumruq idi ki, o qədər bunun içində belə deyək də, mübarizə əzmi, yaşamaq eşqi o qədər üzə çıxmışdı ki, biz sevindik sözün doğrusu. Qucaqlaşıb öpüşdük və bir neçə saat söhbət elədik. Onu deyim ki, həm Hacı Talih, həm Hacı Mövsüm bir-birindən xəbərsiz demək olar ki, eyni şeyi dedilər. Ki, deyir, həbsxana bizim üçün heç də bir qorxulu yer deyil, nəyisə sındırsın bizi, nəyisə əzab versin, elə bir yer deyil. Bizim, deyir, bizim arxamızda, bizim yanımızda Allah Taalanı biz hiss edirik həmiş. Allah sevgisi olan insan üçün dörd divar yoxa çıxır. Bax, belə bir, və birdən başa düşdüm ki, ilahi, doğrudan ruhu necə həbs eləmək olur? Azadlıq ruhu, həqiqət ruhu
mənəviyyatlı insanın ruhunu həbs eləmək mümkün deyil. Onu sən fiziki surətdə dörd divar arasında sala bilərsən. Nəysə, belə salam dediyim, Hacı Talih də qarşıdan gələn mitingdə insanlara salamını çatdır dedi. Xüsusilə Cəmil müəllimə, Əli Kərimliyə, bütün dostlara salamını çatdır dedi və dedi, valla mənim üçün Qobustan bəlkə də indi siz çıxacağınız o həyatdan daha azaddır. Deyəsən, bir neçə əsər üzərində işləyir, kitab yazır. Düzdür. İşgəncələr haqqında da söhbət elədik. Və mən bundan əvvəl də bir müsahibəmdə demişdim, Hacı Talihin qəribə bir xasiyyəti var. Bu, özünə olan şiddəti və işgəncəni heç zaman qabartmır. Və heç o vaxtı danışmır. Amma yoldaşlarına olan, əqidədaşlarına, dindaşlarına olan işgəncə bir an belə olsun, laqeyd qala bilmir və bu haqda çox ciddi söhbətimiz oldu. Yeri gəlmişkən, yəni Hacı Talih və Abbas Hüseynin aclıq aksiyası keçirilməsi haqqında da danışıldı. Yəni, İnteresiya Xidmətin Mətbuat Mərkəzi bunu müəyyən qədər təsdiq etdi, hətta ailəsi ilə görüşdə də müəyyən ziddiyyətli xəbərlər verdi. Bunlara xahiş edəcəm aydın. İnteresiya Xidmətin Mətbuat Xidməti nətər deyirlər, nə deyir desin, özləri bilər, amma dünən aclığın 16-cı günü idi. Hacı Talihin aclığının 16-cı günü idi. Və sözün doğrusu elə gedməkdə bir məqsədimiz də ondan xahiş eləmək idi ki, aclığı dayandırsın. Və mən Hacı Talihə dedim ki, sən kifayət qədər son vasitəyə əl attın, yəni son vasitə deyirəm, yəni öz canını fəda etməyə, aclığla artıq 16-cı gündür. Mən şəxsən öz adımla, yəqin ki, Hacı Rövşən də öz adımla, bu öz yerində, eləcə də Milli Şuranın adımla, səni sevən, sənin günahsız olduğunu bilən, hörmət eləyən, tərəfdarların və yaxud elə səni qiyabı tanıyanların hamısının adından hesab edirəm ki, məndən inciməzlər. Xahiş eləsək səndən, aclığı dayandırarsam mı? Baxdı, dedi, Əziz müəllim, mən sizin bir sözü iki eləmərəm, dediyi söz deyirəm. Mən bugündən aclığı dayandırırım. Elə bir ki, çiynimizdən bir yük götürüldü, inanın. Sevindik. Və hətta arada bir şey oldu ki, ayrılmaq istəmirdi bizdən, biz də ondan ayrılmaq istəmirdik. Vaxt da qutarmışdı, gəldilər ki, vaxt bitib, bəs əsgərlər növbəsini təhvil verməlidir. Az Talih dedi, yox, biz hələ 20 dəqiqədə danışacaq. Dedilər, yox, bəs durmalısınız. Biz də dedik ki, şu imkan verin də, bu 20 dəqiqə sizə nə verir? Axırı cazı verdilər. Elə yeri gəlmişkən onu deyim ki, bu insanların, Qobustanda yatan insanların tələsən yeri yoxdur. Amma o qədər mübarizə tələsinlər ki, o qədər mübarizə əzmi var ki. Dedim mən, mənim söz altı dediyim şey çatdı, sizə çatmadı. Amma tələsən yeri olmayan bu insanların, bu məhbusların nə qədər mübarizə əzmində olduğu, ədalət uğrunda, haqq uğrunda, demokratiya uğrunda, mübarizədə həmişə özlərini öndə görür və bunu durmadan bəyan edirlər. Və bu sözləri yenə də həm Hacı Talih, həm Hacı Mövsüm Səmədov dəfələrlə təkrarladılar. Bir sual da verin. Yəni, bir neçə gün əvvəl, yəni sizin görüşünüzdən üç gün əvvəl ailəsi də görüşü olmuşdu və o heç məsələyə aydınlıq gətirmişdi. Vəkillə görüşmə çıxmadığı barədə. Sonra, düzdür, sonradan PNTS xidmət buna da təksib verdi ki, güya Hacı Talih orada ailəsini danlayıb ki, niyə bura gəlmişsiniz? Yəni, bu məsələlərə toxundu mu orada? Danışdıq, bəli, bu məsələlərə toxundu. Bilirsiniz, o vaxt ilk gedən informasiya belə oldu ki,
Hacı Taliyev vəziyyəti o qədər ağırdı ki, o qədər döyülüb, nə bilim, o... ya onu qoymadılar vəkillə görüşməyə ki, bu, vəkil bunun şahidi olmasın, ya da ki, özü çıxmayıb ki, bu cür görünməsin. Əslində isə, elə olmuyor. Əslində, Hacı Taliyev bilir ki, hər hansı bir görüş və vəkil vasitəsilə kənara çıxan informasiya həmin vəkilin vəkilli fəaliyyətinə xitam verir. Çox təəssüf ki, Azərbaycandakı vəkillər, bizim vəkillərdən gedir söhbət, öz birbaşa vəzifələrini icra eləməyi nə üçünsə vəkillər kollegiyasında narazılıq doğurur və biz şahidi də olmuşuq ki, neçəsini də uzaqlaşdırdılar vəkilli fəaliyyətindən. Mən belə başa düşdüm ki, ancaq vəkili qorumaq üçün o çıxmamışdı ki, vəkilin vəkilə qarşı hər hansı bir inzibati, hüquqi, nə bilim nə, təzyiq olmasın. İndi sonda bir sual da verim. Yəni, siz bir dəfə də Qobustan həbsxanasında olmuşdunuz. Səhv edəmədim, sən o vaxt Talih Bağırzada yox, təkcə Möhsün Səmədov oradaydı, onunla görüşmüşdünüz. Amma ondan sonra müəyyən vaxt keçib, müraciətlər etmişdirmi, imkan vermişlərmi və yaxud da bu sonuncu görüşə imkan verilməkdə məqsəd nə idi bu intensiv xidmətin rəhbərliyini? Bilirsiniz, mən müraciətlərimi demək olar ki, mütəmadi olaraq müraciətlər edirəm. Çünki bu mənim birinci borcum, ikinci vəzifəmdir. Çünki mən həmi inanclı məhbusların müdafiə komitəsinin həmsədiriyəm. Eləcə də siyasi məhbuslar Azadlıq İttifadının təsisçilərindən biri, üzvlərindən biriyəm. Bu mənim borcumdur. Və mən mütəmadi olaraq müraciətlər eləmişəm. Demək, məhbusların hüquqlarını müdafiə etdiyim məhbuslarla görüşmək üçün və demək olar ki, həmişə də etiraz ediblər, hətta heç cavab da verməyib. Ancaq bu sonuncu müraciət, buna da mən gözləmirdim ki, müsbət cavab veriləcək. Nəyisə hansısa bir tendensiyadan xəbər verir. Yumşalmaqdan mı? Və yaxud 19 yanvardakı mitingin təsirindən mi? Hər halda penitensiar xidmət hətta da mənə xəbər də yolladı ki, biz bu cür görüşləri seyyus halda bu cür görüşləri görüşlərə icazə verəcəyik. Onun üçün bir neçə problem də var idi. O problemi yerində həll elədik. Biz demək ki, Hacı Taliyevin telefonla danışmaq məsələsi, sonra Hacı Möhsünün öz uşağı ilə, övladı ilə danışmağına məhdudiyyət qoyublar, onu həll elədik. Hacı Taliyev öz kamerasında istərdi ki, deyir ki, mən çox istəyirəm ki, Cabbar Cabbarzadə ilə qalaq. Çünki deyir, onun anası, uşağı, o deyir, onun, deyir, əlim mənə verdi ki, mən bunu sənə həvalə edirəm, Hacı. Onun üçün mən deyir, mənəvi məsuliyyət daşıyıram. Çox istərdim ki, biz onunla ikimiz bir yerdə olaq. Onu həbsxana rəisi Avtandil Ağayev dedi ki, mənim səlahiyyətimdə deyil bu. Çünki bu məsələ yuxarıda həll olunmalıdır. Mən indi hazırlayıram məktub penitensiar xidmətin rəisi Ceyhun Həsənova bu haqda istəyirəm, müraciət edəyəm, xahiş edəyəm ki, yəni bu nə, burada mən bilən böyük bir problem yoxdur bunu həll eləmək üçün. Yəni dediyim kimi bizim gedişimiz həmi bizə yüngüllük gətirdi, həmi ictimaiyyətdə olan bəzi suallara bir cavab oldu. Həm də ki müəyyən addımlar, pozitiv addımlar atıldı problemlərin həlli yönündə. Bu cür addımları mən elə başa düşürəm ki, biz bir inanclı insanların, məhbusların müdafiə komitəsi kimi gələcəkdə də atmağı planlaşdırıq. Təkcə inanclı insanlara qarşı ya digər siyasi məhbuslara? Yox, bilirsiniz, indi inanclı insan deyirəm, Azərbaycanda mövcud olan 160
siyasi məhbusun 78-i inanclı insanlardır. Mən də inanclı insanların müdafiə komitəsinin rəhbəriyim. Amma təbii ki, biz bütün siyasi məhbuslarla görüşmək istəyirik. Çünki həm də biz siyasi məhbusların Azadlığı İttifaqının yaradıcılarındanıq. Onun üçün gələcək müraciətlər təkcə inanclı insanlar haqqında olmayacaq. Biz hüquqi pozulan, həbsxana şəraitində işgəncəyə məruz qalan, sındırılmağa, nə bilim, yalandan əfərzəsi yazmağa məcbur olunan, məcbur edilən insanların hamısı ilə görüşməyə cəhd edəcək. Uğurlar diləyirik. Sağ olun. Sağ olun.